Bakıda Azərbaycan-Tacikistan Agrobiznes Forumu keçirilib. Kənd Təsərrüfatı Nazirinin müavini İlham Quliyev bildirib ki, Azərbaycanla Tacikistan arasında qarşılıqlı təcrübə mübadiləsinin aparılması mühüm əhəmiyyətə malikdir. İki ölkə idxal-ixrac əməliyyatlarının həcmini artırmaq istiqamətində çalışmaqdadırlar. Tacikistanın Azərbaycandakı səfiri Rustam Soli deyib ki, iki tərəfli əlaqələrin inkişafına dair bir sıra sənədlər imzalana bilər. Bunun üçün Tacikistanın Azərbaycanın biznes təcrübəsini öyrənməsi vacibdir. Həmçinin diqqətə çatdırılıb ki, ilin yanvar-avqust aylarında Azərbaycan Tacikistanla 2 milyon 135 min dollarlıq ticarət edib. Ticarət dövriyyəsinin 99,6% ixracın payına düşüb. Forumda hər iki ölkənin kənd təsərrüfatı məhsullarından ibarət sərgidə təşkil olunub. Bugünkü forumun da məqsədi odur ki, Azərbaycanda inkişaf edən kənd təsərrüfatı sahəsi ilə Tacikistanın əlaqələrini daha da inkişaf elətdirmək, Tacikistan Respublikasından gələn nümayəndələri Azərbaycanda gedən inkişafla, orada olan təcrübələrlə tanış etmək və Azərbaycanda istehsal olunan məhsulları Tacikistanın Respublikasına ixrac etməkdən ibarətdir. Kənd təsərrüfatının bütün sahələrində nəzərdən keçirir ki, Tacikistanla Azərbaycan arasında birgə müəssisələrin yaradılması, o cümlədən bağçılıq sahəsi, heyvandarlıq sahəsi, üzümçülük sahəsi, istixana sahəsi və digər sahələrdə. Bilirsiniz ki, Azərbaycanda bu sahədə ciddi irəliləyişlər var. Nə deyimsə, ümid edirik ki, biznes sahəsində əməkdaşlar tapacağıq. Azərbaycan tərəfi təkliflərimizlə tanış olaraq əməkdaşlıq edəcək. Bizim Kurzan şəhəri Gəncə ilə qardaşlaşmış şəhərdir. Belə bir təklifimiz var ki, şəhərlərimizdəki ali məktəblər arasında əlaqə qurulsun. Həmçinin yüngül və qida sənayesi sahəsində əməkdaşlıq quracağımıza inanırıq.